komple olarak. Yani hem Mən hamısı sizə təşəkkür edir, mənim də bir vaxtım çatdı təşəkkür üçün nəyə görə? Sizin sayənizdə belə deyək, vilayətlərdə, yəni şəhəri demirəm, şəhər insanları yenə də məlumatlıdırlar. Vilayətlərdə şəkərdir, zobdur, yəni endokrin sonsuzluqlardır. Ən əsası şəkərin nə olması haqqında məlumat aldılar. 3 illik şəkəri olan, əvvəllər 15-20 ildən sonra gəlirdilər. Nə vaxt? Ağıraşma olub, göz olub, böyrək olub onda. Amma indi öncədən gəlirlər. Yəni, çox sağ olun deyirəm. Nə gözəl. Siz sağ olun. Siz sağ olun. Valla, mən təşəkkür edirəm. Sizin sayənizdə biz marifləndiririk. Həqiqət, indi burada gəlin bir-birimizi tərifləyək düşüncəsi deyil. İnsanlarda belə anlaşılmasın. Amma nə qədər insanlar gəlirlər, nə qədər insanları biz sizə yönləndiririk. Şəkər biz bilirik ki, məsələn, böyrək əməliyyatı deyil, ginekoloji əməliyyat deyil və yaxud da ki, göz əməliyyatı deyil. Daşı çıxardardım, qoyardım qırağa. Əfsus, mənim işim psixologlardır. Yəni, siz cərrahların işini bu qədər yüngülləşdirməyin. Yox, əstəğfurullah. Yəni ki, illərlə bir insan üzərində çalışmaq olarmı? Yəni, mən o sayədən deyirəm. Doğru. Vəkillərdir. Zaur müəllim, indi belə piləmə deməyək, artıq çəki deyək. Bu həqiqətən təkcə bizim Azərbaycana yox, amma son vaxtda daha incəlmişik. Bu, bütün dünyanın qlobal problemidir. Biz inşallah sizinlə məşğul olarıq. Təbii ki, bir həftə, bir ay, iki aya yalan deyərəm. Amma ən azı bir il biz sizlə işləməliyik. İnşallah Allahın köməkliyi ilə istədiyimiz nəticəni Allah qoysa əldə edəcəm. Narahat.